Bugün Azərbaycan polisinin yaranmasından 103 il ötür. Yaşı bir əsrdən artıq olan Azərbaycan polisinin yaranma tarixi 23 ildir ki, qeyd olunur. Belə ki, 1998-ci ildə ümumilli lider Heydər Əliyevin imzaladığı fərmanla 2 iyul Azərbaycanda polis günü elan edilib. Polis orqanları bütün dövrlərdə dövlətin milli maraqlarının müdafiəsində böyük rol oynayıb. Cinayətkarlıqla mübarizədə, ictimai asayişin qorunmasında, təhlükəsizliyin təminatında müstəsna xidmətləri olan polisin vəzifəsi bununla bitmir. Qarabağ müharibəsində ermənilərin hücumunun qarşısına ilk çıxan elə Azərbaycan polisi olmuşdu. Azərbaycan daxili işlər orqanlarının əməkdaşları vətən müharibəsində bunu bir daha nümayiş etdirdilər. Müharibə zamanı elan edilən komendant saatında paytaxta və ətraf ərazilərdə gecə saatlarından səhərə qədər asayişimizin keşiyində dayandılar. Döyüşə də girdilər. Torpaqlarımızın işğaldan azad edilməsi uğrunda çətin döyüş tapşırıqlarını uğurla yerinə yetirən daxili qoşunların xüsusi təyinatlıları düşmənə sarsıdıcı zərbələr vurub, yüzlərlə canlı qüvvəsini və döyüş texnikasını məhv edərək qəhrəmanlıq nümunəsi göstərib. Azərbaycanın tarixinə qızıl hərflərlə yazılan 44 günlük vətən müharibəsində daxili qoşunların şəxsi heyətindən 66 nəfər şəhid olub, 346 hərbi qulluqçu isə yaralanıb. O cümlədən 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Deməli, onlar döyüşməyi də, bu ölkənin əskəri də, qəhrəmanı da olmağı bacarıb. Bununla biz qarşımızda döyüşkən, əzimkar və vətənpərvər müasir Azərbaycan polisi gördük. İşğaldan azad olunan ərazilərdə dövlət başçısının fərmanı ilə yaradılan və hər rayon üzrə xüsusi idarə etməni həyata keçirən müvəqqəti komendantlıqların fəaliyyətinin təşkilinin məhz Daxili İşlər Nazirliyinə həvalə edilməsi də Azərbaycan polisinə göstərilən yüksək etimadın göstəricisidir. İşğaldan azad olunmuş ərazilərinə düşmən tərəfindən minaların bastırılması, eləcə də partlamamış mərmilər və raketlər olduğundan həmin ərazilərə həyat və sağlamlığınız üçün keçməməyiniz tövsiyə olunur. İşğaldan azad olunan ərazilərdə Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi xidmət edən qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan prezidentinin əlavəsinin müəyyən edilməsi, bir qrup polis əməkdaşlarının təltif olunması və Daxili İşlər Nazirliyinin zabitlərinə ali xüsusi rütbələrin verilməsi haqqında bugün verilən sərəncamlar Ali Baş Komandanın polisin fəaliyyətinə verdiyi diqqətin bariz nümunəsidir. Bundan əvvəl də ərazilərimizin işğaldan azad olunması uğrunda qəhrəmancasına döyüşən daxili qoşunların əməkdaşlarından 1690 nəfər Ali Baş Komandan İlham Əliyevin sərəncamları ilə müxtəlif orden və medallara layiq görülüb. İkinci Qarabağ müharibəsi də bizim gücümüzü göstərdi, müasirliyi göstərdi. Çünki biz 21-ci əsrin müharibəsini aparmışdıq. Dünyanın aparıcı ölkələri, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almanya və digər inkişaf etmiş və digər ölkələr İkinci Qarabağ müharibəsinin bütün aspektlərini öyrənirlər. Öz ordularını müasir standartlara, müasir tələblərə uyğunlaşdırmaq istəyirlər. Biz nəinki 21-ci əsrin müharibəsini nümayiş etdirmişik, biz dünyada heç vaxt olmayan qələbəni qazanmışıq. Polis olmaq, dövlətin milli maraqlarını qorumaq, vətəndaşların yanında olmaq, yeri gələndə həyatını təhlükəyə atmaq, həm arxa, həm də ön cəbhədə döyüşmək məsuliyyətli olduğu qədər çətindir. 2018-ci il iyulun 10-da saat 20 radələrində 150-200 nəfərdən ibarət radikal dini yönümlü bir qrup şəxsin Gəncə Şəhər İcra Hakimiyyətinin inzibati binasının önündə törətdikləri hadisəni xatırlamaq kifayət edir. Radikal dini yönümlü bir qrup dəstə ixtişaşın qarşısını alaraq peşi fəaliyyətini yerinə yetirən 2 nəfər yüksək rütbəli polis zabitini kəsici-deşici alətlərlə öldürdülər. Budur polis olmağın məsuliyyəti. Ötən ilin əvvəlindən dünyada geniş yayılan koronavirus pandemiyası ilə mübarizədə də Azərbaycan polisinin əməyi danılmazdı. Vətəndaşların sağlamlığının qorunmasında üzərinə düşən öhdəlikləri ən yüksək səviyyədə yerinə yetirdilər. Asayiş keşikçilərinin fasiləsiz xidmətləri bu gündə davam edir. Azərbaycan polisi adını daşımaq, Azərbaycana, dövlətçiliyə xidmət etmək artıq onların peşəsinə çevrilib.